Bunun yeznəsi gəldi ki, nargilə, yəni pis yerdə uyudulmazsan, gözəl yerdə araşdırmışam, mənim də qohum əqrəbəm var ki, mənim dediyimi eşit, bu daş tökətəyindən verək həsin, çıxsın geçsin. Mən dedim, qoy fikirləşək. Fikirləşməyim də belə oldu ki, yəni oğlanın yaşını öyrənmək üçün, yəni vaxt istədim onlardan. Ya düzdür, araşdırdım, oğlan 23 yaşı var idi, amma sonra siz araşdırma verəndən sonra polislər araşdırdı. Bizdən dedilər, sonra polis gəldi bəli, ora. Gəldi. Sonra bəli, araşdırma aha. Getdi. Ondan sonra polislər elə mənim yanımda, bacısının yanında, hətta anasının yanında onun oğlanın sistemə vurdular. Dedilər, ay xanım, niyə yalan danışırsınız bu qarşı tərəfə? Sənin oğlun 33 yaşı içindədir. Yəni, nə yaxşı ki, biz bunu efirə çıxartdıq. Bəli, bəli. Sonra mən bacıma təşəkkür elədim ki, Allah kömək olsun, canı sağ olsun ki, yəni, böyüklüyü eləyib. Yəni, mənim ən azından... başa düşmürəm, bu qadın Nailə özünü öldürüb sizə zəng eləyirdi ki, bunun bəli, yaşı çoxdur. Mən də şahlıq eləyərək... Siz ona inanmadınız, bəli, gərək bu efirə çıxaydı, polis qapınıza gəliydi. Aha, xoş qədəm xanım. Qızım, indi də onun lap 23 yox, 18 yaşı var. Sənin qızının 14 yaşı yəni, var. Yəni, mən ona hə verməmişəm. Onun həyi, bunun yeznəsi verir. Mən ümumiyyətcə razı döydüm. Aha, siz niyə polisə gezmədiniz? Sizin qızın həyəsini niyə yeznə verməlidir? Bəs sənə baxırsınız? Dedi ki, yaşını... Yaşı o qov da yezlə adını kimdir, o qov. Yeznə özü üçündür. Ailə adını kimindir? O qov. İndi, uşaq kimin uşaqdır? Xanım, o siz efirə verdiyiniz məlumatı görür. Mənə zəng elədi sonra bunu yeznədi. Qovsun da adını. Kim sizi mən sildim. Nəyə görə? Çünki bacım onun səs yazması zəqiqətdir. Efirə verdiyinə görə o insan bizdən intin elədi. Nə mənim adımı hallandırırsınız? Niyə mənim adımı çəkilsin? Mənim adım sanım belə danışdı. Onun adı sanı yox. Onun adı sanı. Dedim mə yaxşı. Gəlib stolun başında oturun. Həyi verəndə. Onda yaxşı idim. Xanım, sən niyə ərini şantaj eləyirdin ki, mənim qızımı o oğlana verməsən ayrılacağam? Çünki onlar məni şantaj elədiyinə görə mən də bunu şantaj edirəm. Oğlan bizi qorxdu ki... Siz deyirsiniz şantaj edin. Sən gəl sənə şantaj edin. Xoş qədəm xanım. Hətta bax, qızımı da danışdıra bilərsiniz. O hadisədən sonra oğlan dəfələrlə gəlib maşınla. Ağ 06 ilə gəlib qaçırmaq fikrindən. Həmən gündə mənim valideynlərim aparmışdı şu an. Qızım, səni nə şantaj eləyirdilər ki? Bir dəqiqə düzü istəyirəm, xoş qədəm xanım. Qızım, bir dəqiqə dayan, mənə bax bir. Niyə xala gəlirdi itiraz üçün? Niyə gəlmirdik onda? Niyə sən müraciət eləmədin? Sən müraciət eləyirdin ki, mən qorxuram, mənim qızım apararlar. O, həmən oğlanın soyadı, adı nədir? Xaş edirəm, elan verin ki, qoy başa düşsünlər ki, bundan sonra elə yaşlı olan adam gedib 14 yaşında qızın ailə qurmasın. Mən başa düşürəm. Amma bir oğlanın özünün bir mərfəti olmalıdır, özünün bir düşüncəsi olmalıdır ki, kiçik bir qızı, adın faminəsini bilmir. Faminəsini bilmirəm, amma adı Elbindir. Atasının adı Barat, anasının adı Müşabədir. Hansətdəndir? Tatılı kəndi, Qazaqlayın Tatılı. Buradan ona nə söz deyərdiniz? Fikrinizi bildirin, nə demək istəyirsiniz? Bax, buradan ona deyin, bir irad bildirə bilərsiniz ona. Bir cənə deyirəm, ona ayıb olsun. Yəni, yaşını, ən azından yaşını gizlədən, ayıb olsun. Yəni, o yaşı... Bəs siz niyə verirdiniz qızınızı? Sən ayıb sən. Bak, Gülşan xanım deyir ki, problem ondadır, ki, sənin qızının 14 yaşı var. Sən qızının da 14 yaşı olduğunu bilmirdin. Sən qızının da 14 yaşı olduğunu bilmirdin. Bəs onda ondan gedirik, lap oğlanın 20 yaşı var, yenə demək verməliydi. Onda böyük bir faciə var, yəzin, siz bilmirsiniz. Bilirsiniz əslində, mən yadınıza salıram. Ondan da böyük faciə odur ki, bu kişi, yəni evin kişisi, yəni kişisi, bu kişi deyir ki, arvadım bilməsin deyə mən qorxumdan baldızıma demişəm. Əşən, öy, ha? Mikrofonu oynat. Baldızımla danışanda yoldaşım da yanımda. Dedim ki, haqqı hesabı danışayım, icazə verirsən bacına da. Dedi, hər halda qorxur ki, qıza gəlir. Başa, sən mi deyir? Xanımdan, xanımdan qorxursan. Kişi arvaddan qorxar. Qorxursan? Qorxuram ki, dəqiqədə bir 100-də olurum, qorxacam da. Verəcək polisə? Hər kişi, kişi arvada hörmət edir, kişi arvaddan qorxar. 102 qapıya gəlir. Bəli. Alo. Alo. Siz kimin bacısısınız? Hansı oğlanın bacısısınız? Kimin bacısısınız? Yox, bu döyük, hoş gedən xanım. Siz kimin bacısısınız? Mən o... Hansı oğlanın? Hansı oğlanın? Hansı oğlanın? Hansı oğlanın bacısısınız? Bir saniyə, mən bunu yığıram. Bircə saniyə, üzr istəyirəm. Bilirsən? Hə? Yox, səhv olanda 102-yə müraciət etmək lazımdır. Çünki... Xanım, mənim sualıma cavab verin. İnsan yoluna adına görə